Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurası və Elmi Dini Şurası mübarək Ramazan ayının başlanması ilə əlaqədar fətva verib. Fətva Şeyxülislam Allahşükür Paşazadənin sədirliyi ilə keçən toplantıda verilib. Fətvada deyilir, Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurası və Elmi Dini Şurası əvvəli rəhmət, ortası məğfirət, sonu isə cənnət müjdəsi olan mübarək Ramazan ayının başlanması münasibətilə dünya və ölkə müsəlmanlarını təbrik edir, ibadətlərimizin, dualarımızın Allah dərgahında qəbul olmasını diləyir və bildirir. Azərbaycan Milli Elmlər Akademiyası Şamaxı Astrofizika Rəsədxanasının 2018-ci il üzrə hesablamalarına görə Ramazan ayın 1-i ayın görünməsinə əsasən miladi tarixlə may ayının 17-sinə təsadüf edəcək və ay göründüyü andan Ramazan başlayacaq. Mayın 16-sından 17-sinə keçən gecə isə niyyət gecəsidir. Fətvada bildirilir ki, oruc ibadəti mənəvi saflığa, tibbi cəhətdən sağlam olmağa, pis vərdişlərdən uzaq durmağa və Allah yolunda xeyirxah işlər görməyə səbəb olur. Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurası və Elmi Dini Şurası din xadimlərimizə bir daha xatırladır ki, mübarək Ramazan ayı ərzində iftar vaxtından qabaq açılan süfrələrdə iştirak etmək müqəddəs dinimizə görə böyük günahlardandır və xəbərdarlığımızı nəzərə almayanlar barəsində ciddi tədbirlər görüləcək. Qazılar Şurası tövsiyə edir ki, bu əziz günlərdə dinimizdə müqəddəs sayılan şəxs lərlə yanaşı, vətənimiz və torpaqlarımız naminə canlarından keçən şəhidlərimizin də xatirəsi yad edilsin, ruhlarına dualar oxunsun, xütbə və moizələrdə vətənpərvərlik hisslərinin təbliğinə xüsusi diqqət yetirilsin. Allah oruc və namazlarınızı qəbul etsin, deyə fətvada bildirilir. Xəyalə Məmmədova, Şakir Qurbanov, Əfqan Poladlı, Azərtac.